ailəsindən xəbərsiz vətənin çağırışına gedən Həsənov Həsən. Qoşulduğu bütün döyüşlərdə mərdliklə irəliləyib. Həsən aprel döyüşlərinin də iştirakçısı olub. İnşallah ki, Həsənin övladı olacaq. Əfsuslar olsun ki, Həsən o körpəni qucağına ala bilməyəcək. Amma onun övladı bir ömür bizim xalqımıza əmanət olaraq qalacaq. Allah şəhidimizə rəhmət eləsin. Könlünü getməyinə heç kəsə xəbər yox idi. Bakıda idi. Xəbər verən kimi Bakıdan birbaşa Baykomata gəldim. Nə analar görüşüb, nə yoldaşlar. Oradan birbaşa birincilər. Birincilər deyilən şeylə gedirlər. Gedib burada kəşfiyyat qurbuna yenə qoşulub birincilərə. Füzulünün, Cəbələrinin, Hadrutun, Füqoşan alınmağında iştirak edib. Görüşüb çox, həddindən artıq Mən bunların ciddim koordinat komandalarını tapdım. Dedi, yeganə ki, könlü idi ki, qoşulmuşlar bizə, bizim kəşfiyyata. Onun danışığında, özünün telefonla mənlə danışığında 18-19-una keçək. Dedi, lazım dəyərdən aydacaq. Onların deməyinə görə Qubatda giriş qapısı olur. Orada yoldaşın çıxadan vaxtı kəşfiyyatdan qayıdandı. Öz yoldaşın çıxadan Vaxtı bunu bırakmış. Yani çok, bundan ne kadar insan tartışma olur. Bir gün evdeydim, oturmuştum. Gördüm kardeşim güle güle geldi. Öyle çok sevinirdi ki. Dedim kardeşin oğlum niye sevinirsen beni? Dedi bacı hiç kimse deme yine. Könüllü yazılmışam. Könüllü hərbiyə yazılmışam. Oraya gideceğim. Dedim kardeş çok naha. Dedi bacı, mən gedməsəm, bəlkə kim qoruyacaq vətəni? Çox vətənə bağlı oğul idi. Çox vətənpərvər, millətini sevən, bayrağını sevən bir oğul idi. Mən qardaşımla danışanda çox qurur duyuram. Fəxr eləyirəm ki, mənim belə bir qardaşım var. Çox igid idi. Çox cəsur idi, çılğın idi. Döyüşlərdə də bilirmiş ki, o döyüşə gedəndə oradan sağ gələ bilər, gələ bilməz. Amma elə deyirmiş ki, mən gedirəm. O döyüşə mən gedirəm. Elə özünü atırmış. Deyirmişlər, yox, o sənlik deyil, gedmə günə. Deyirmiş, yox, özüm gedəcəm. O düşməni özüm məhv eləməliyəm, öz əllərimlə. Hamıdan irəli gedirmiş. Çox cəsur idi, qorxmaz bir oğul idi. Heç nədən qorxmazdı. İstəyərdi ki, elə hər yerə özü geçsin, özünü atsın qabağa. Dostlarını qoymazdı gedməyə. Bir gündə elə dostunun biri yanında çox şəhid olub, dostunun qucağında çox şəhid olub. Bir dəfə də bir oğlan deyir ki, öz dostudur. İndi sonra, qardaşım şəhid olandan sonra deyir o. Deyir, yağış kimi yağan güllələrin içində bir də gördüm ki, Həsən dayanı başımın üstündə aldı məyə qucağıma deyir. Deyir, dedim, çox nahaq gəlmişsən. Də yer özün getginə. Deyib, yox, mən səni burdan çıxartmasam, ya şəhid olsam da səni çıxartmasam getməyəcəm. Onu oradan döyüşlərdən çıxardım, o qospitala çatdırıb. Belə bir oğul idi. İşittim ki, hərbiyə yazılıb, könüllü yazılıb. Dedim, ha yazıb, niyə belə elədim? Dedi, ana, axı vətəni mən sevirəm. Sən bilirsən ki, anamız zəfər sevirəm, mən də vətənimi sevirəm. Müharibə olsa gedəcəm, dalıq verilməyəcəm. Dedim, axı ailəlisəm. Ailə sən yolu gözləyir, körpəsi var. Dedim, ana, narahat olmayın, hər şey yaxşı olacaq. İnşallah biz qalib gələcək. Amma qalib gəlsə də, amma özü gəlmədi. Deyə çox istəyirsə, gözü ilə olub gəlməyəm. Hələ də 100 min yaşı qoyulur, danışa bilmirəm.
güzel oğluydu. Çok mehriban idi. Aileye çok seven idi. Hey giderdi, gelirdi, beni kucaklayardı, öperdi. Elimden ayağımı üstünde. Diyordu anacan. Sene gelemeye gelsin. Diyordum hayvan, ile demedi. Allah elemesin. Diyordum ben seni çok seviyorum. Sen bilirsen ki sen benim değilim sen anacan. Narahat olma, her şey yakış olacak. Vallahi yakış olacak diyordu. Ama ailesin koydu üstünde gitti. Ailesini gören utanırım. Rezalet çekirim. Üstüne bakabilmirim ailesine. İveş, atasına, anasına, batısına, kardeşine, oğluma konuşmuyor. Hamiye mehribanıydı, hamı başından düşürdü. İle şirin balıydı. Onun hakkında çok danışabilirim. Ama... Otağına giren bir an, kapısı bağlı. Yarının yüzüne bakan bir an, utanırım. Utanmam valla, bakabilirim bir an yüzüne. Benden olsa bunlar milli kahramandı, her ikisi. Sen oğlun da deyir, hatsan ne deyilip oradan hemşe kabağa durup ki ben gelirim. Ne bileyim, yazı buydu, kısmetim buydu. Bilmiyorum. Ben dayımı çok sevdim. Dayım demeye çok sevdim. Dayım benim canımıydı, yüreğimiydi. Ben dayım vatana bağlı oğluydu, vatanını seven oğluydu. Şehitler ölmüyordu ve şehitler ölmüyordu. Biz hem de şehitlerin elimizde yaşatacağız. Şehit onların ellerini öpürüm. Onlar sayesinde biz vatan aldık, kalbe saldık. Ben daim de fəxr edirəm. Babacım oğlu həmişə deyir ki, gidip o Qarabağı almaq lazım deyir. Elə onun da arzusunda oldu. Dedəsindən, anasından, yoldaşından xəbərsiz getdi, yazıldı. Könüllü. Özü de keşfetçiydi. Orada da kama, orada da gittiler şeylerinde. O, bir diyor, öz, bizim uşaqlar, benim oğlum yazıp
ki o kamer yat deyib ki, hamdan deyən kimi ki, gedib falan yerə getmək lazımdır, hamdan qaba atılırdı qabağa ki, nə girəcəm, birinci mən yazım. Həmişə cəmaatdan 30 metr, 40 metr qabağa qaçırdı, gelirdi, özün həmişə elə gedirdi. Və mən oğluma deyəsəniz da, deyirdi dayı oğlu, vallahi ki, thank you.